Azərbaycan əsilli iş adamı Qod Nisanov Ümumdünya Yehudu Konqresinin vitse prezidenti vəzifəsindən kənarlaşdırılıb. Bu barədə məlumatı təşkilat yayır. Məlumata görə Qod Nisanov bu gündən etibarən təşkilatın icra komitəsində öz fəaliyyətini dayandırır. Bildirilir ki, Ukraynadakı münaqişə ilə əlaqədar olaraq Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və yaxud Avropa İttifaqının sanksiya siyasətinə daxil edilən heç bir şəxs təşkilatda hər hansı vəzifə tuta bilməz və hansısa rol oynaya bilməz. Xatırladaq ki, İyun 2-si Abşhad ministrliyi Rusiya prezidenti Vladimir Putinə yaxın rus eliti ona onların Yaqtav və təyyarələrinə qarşı yeni sanksiyalar elan edib. Sanksiya tətbiq edilən şəxslər arasında God Nisanov da var. Qeydədəki God Nisanov 2014-cü ildə Ümumdünya Yəhudü Konqressinin vitse-prezidenti seçilib və təşkilatın rəhbərliyində olan ilk dağ yəhudisi olub.